Salam bizim hörmətli tamaşaçılarımız, Yurt TV yine de efirdədir. Bugün bizim studiyamızda çok maraqlı bir qonağı var, onu size təqdim edirəm. Azərbaycan Milli Elmlər Akademiyasının əməkdaşı, tanınmış ictimai xadim Yasima xanım Qaraqoğlu. Yasima xanım, hoş geldiniz. Teşekkür ederim. Teşekkür ederim ki, dəvətimizi qəbul edib gəlmişsiniz. Çok sağ olun, var olun. Biz elə istəyirik sizinlə gündəmin son belə olaylarının ətrafında fikir mübadiləsi eləyək, sizin dəyərli fikirlərinizi öyrənək. Nəzərə alsaq ki, son günlərdə, son dövrlərdə belə deyək, sizin əvvəllər bir təklif elədiyiniz, yəni uzun müddətdir siz bu ideya təklif edirsiniz, gündəmə gətirirsiniz, Türkiyənin Azərbaycana gəlməsi, bizim bir dövlətdə birləşməyimiz, Türkiyənin burada yəni hərbi baza yaratmağı və s. Və sizin Rusiya münasibətiniz də yəni biraz fərqlidir. Bax, bu indi son olaylar sizin fikirlərinizdə hansısa bir dəyişiklik yaratdı mı? Yoxsa siz o əvvəlki fikirləriniz daha da möhkəmləndi və bax, bu barədə istəyərdik ki, çox təşəkkür edirəm. Nəzakət xanım, mən Akademiyanın fəlsəfə institutunda çalışıram. Təbii ki, bir araşdırmaçının baxışları ilə bir politoloqun, siyasətin baxışları arasında fərq olur. Bir araşdırması kimi devletler arası strateji əlaqələr, xalqlar arası, mədəniyyətlər arası strateji əlaqələrə biz politologlardan fərqli baxırıq. Biz daha təməl, daha təbii olan kökləri də siyasətə yansımasına çalışırıq. O köklərin də siyasətə gəlməsinə çalışırıq. Təkcə devletler arası münasibətləri bugünün şərtlərinə görə deyil, həm də keçmiş tarixdəki o bilinc altına yansımış olaylarını da bugünkü siyasəti şərh edərkən onu da nəzərə alırıq. Yəni hər bir devletin, hər bir toplumun tarixi kökləri var, tarixi dərinliyi var. Türkiyədə buna tarixsəl dərinlik deyirlər. Hər bir toplum sadəcə bugündən ibarət deyil. Onun bir keçmişi var və gələcəyi də o keçmiş üzərində formalaşır. Hansı toplumda, devlətdə keçmişlə gələcək arasında qırılma yaşanırsa, o toplumlar böhran yaşayır. Bəli, siz haqlısınız, mən illərlə Türkiyə və Azərbaycanın bir olması siyasətini həmişə zəruriliyini aşılamışam. Nəyə söykənmişəm? Hansı təməllərə söykənib bunu demişəm? Baxın, bilirsiniz ki, Rusiya Türk-Qacar devləti ilə savaş aparıb və Azərbaycanı, Quzey Azərbaycan torpaqlarını işğal edib. Rusiya devləti, Rus mədəniyyəti, Rus kültürü bizə yaddır. Baxın, dil baxımından, etnik kökən baxımından, həyat tərzi baxımından, ənənə baxımından, din baxımından, milli xarakter baxımından, hər tərəfli olaraq Rus sivilizasiyası bizə yad bir sivilizasiyadır. Və mən devletlər arası gələcəyin stratejilərinin formalaşmasında, strateji arzuların formalaşmasında, devletlər arası əməkdaşlıqda təbii olan təbii əsaslar var. O təbii olan əsaslara, təməllərə söykənirəm. Türkiyə ilə bizim dil birliyimiz var, din birliyimiz var, etnik kökən birliyimiz var, kültür birliyimiz var. Biz Oğuz türküyük və kökən olaraq biz birik. Türkiyəni də, Qızılbaş devlətində quran türklər, Səlcuqlu türklərin varisləri olan türklərdir. Madam ki, biz birik, nədən bizim devletlerimizin strateji siyasetleri ortak olmasın ve bir olmasın? Məsələn, son 30 ildə Sovetler Birliği dağıldıqdan sonra Türkiye'nin farklı bir siyaseti var idi. Avropa Birliği'ne inteqrasiya olunmaq. Devlet kimi tək başına Avropa Birliği'ne inteqrasiya olunmaq. Elə Azərbaycanın da tək başına Avropa Birliği'ne inteqrasiya olunma adlı bir siyaseti var idi. Avropanın isə Azərbaycana ayrı, Türkiyəyə ayrı spesifik siyasətləri var idi. Amma həm də ortaq siyasətləri var idi. Avropa Türkiyə və Azərbaycan identikliyini düşünərkən, Türkiyə və Azərbaycan siyasətini formalaşdırarkən, hökmən o identikliyi nəzərə alaraq formalaşdırırlar. Yəni, arxa planda tarixsəl dərinlik olaraq bizim sivilizasyon
kodlarımızı və identifikasiyamızı nəzərə alaraq bizə münasibət sərgiləyirlər. Məsələn, türklər kimdir? Müsəlmandır, şərqlidir, Asiyadır, türkdür. Deməli, Avropa kontinentindən, Avropa sivilizasiyasından fərqli bir xalqdır. Ruslar kimdir? Pravoslavdır, xristiyandır və indi ruslar özlərini nə Avropa xalqı hesab eləyir, nə Asiya xalqı hesab eləyir. Bir çoxlar da var, məsələn, Beliyev kimi alimlər deyir, Rusiya əslində bir Asiya ölkəsidir. Başqa bir variantlar var. Tutaq ki, Aleksandr Dugin'di, Gumilyov'du, qeyd edirlər, Rusiya bir Avro-Asiya ölkəsidir. Yəni, Rusiyanın içərisində müxtəlif baxışlar var ki, Rusiya sivilizasiya olaraq, tip olaraq, millət olaraq, coğrafi, belə deyək, kontinent olaraq hansı bölgəni əhatə edir? Asiya ölkəsidir, Avropa ölkəsidir, Avro-Asiya ölkəsidir. Yəni, bunlar Rusiyanın özünün içində mübahisəlidir. Amma indi son dönəmlərdə Avrasiyaçılıq nəzəriyyəsi üzərində işlənilir və özlərini Avrasiya xalqı hesab edir. Amma Rusiyanı bir Asiya devləti kimi də təqdim edən filosoflar və araşdırmaçılar var. Ruslar Slavyandır, Pravoslavdır, Xristiyandır, Bizans kültürünü davam etdirən, Bizans və belə deyək, Slavyan kültürünün sintezindən ibarət olan bir toplumdur. Deməli, bizə təmsil etdiyi dəyər, təmsil etdiyi tarix və kültür baxımından bizə yad bir sivilizasiyadır. Bir istəməsi məhəmmuslar da, yəni belə, məsəl üçün, Qumilyovun özü də deyir bunu, yəni bizdə də... O xəttdə var, bəli, bəli. Türk və Rus sivilizasiyasının yaxın olması. Birinci... Meşə və çöl ittifaqı deyir. Geopolitikada Rusiya və türklərin ittifaqının mümkün olması haqqında nəzəriyyələr var. Əslində, məsələn... Köklərinin də keçinikların tarixdə... Nə yazırlar? Yazırlar ki, bəli, bəli. Yəni, Rus familiyaları var, Rus ərkədələri türk köklü olublar. Baxın, Rusiyanın içərisində bugün 22 müstəqil türk müsəlman respublikası var. Baxın, bir çox Rus alimlərdə yazırlar ki, Rusiya devləti türk-moğol iyerarxiyasını, devlət gələnəklərini və kültürünü idarə etmə formasını mənimsəmiş bir devlətdir. Rus devləti əslində sadəcə Rus devləti deyil, əslində türk və Rus-Slavyan ittifaqıdır. Bunu da irəli sürənlər var və birinci Pyotra qədər əslində Rusiya tarixi bir qızıl orda devlət iyerarxisinə və ənənələrinə söhkənən bir tarixlə gəlirdi. Birinci Pyotrun islahatları ilə Rusiya bir Avropa devlətinə çevrildi. Bunlar var. Bu Rusiyanın özünə məxsus özəllikləridir. O özəlliklərin içərisində bizim də qatqımız var. Amma mən qeyd edirəm ki, Azərbaycan Rusiyanın müttəfiqi olmaqdansa, özünün təbii müttəfiqləri ilə müttəfiq olsa daha yaxşıdır. Biz Rusiyanın müttəfiqi bərabər hüquqlu əməkdaşı olmuruq. Biz Rusiyanın periferiyası oluruq. Çünki Rusiya ərazicə bizdən böyük, əhali tərkibi 147 milyondur, biz 10 milyonuq. Əhali tərkibi bizdən böyük, kültür olaraq xristiyan və kültür olaraq pravoslav, slavyan, rus kültürü. Və biz Rusiya ilə bərabər hüquqlu devlətlər arası əməkdaşlıq, biz bunu istisna etmirik. Biz demirik Rusiya ilə bizim aramızda devlətlər arası münasibətlər olmasın, iqtisadi münasibətlər olmasın. Biz bunu istisna etmirik. Rusiya bizim qonşumuzdur, devlətlər arası münasibətlər olacaq. Amma bu əbədi ola bilməz, uzaq mənzilli ola bilməz, strateji ola bilməz. Günün və zamanın şərtlərinə uyğun bir əlaqələr olmalıdır. Mən Rusiya və Azərbaycan əlaqələrinə Rusiya periferiyasında bir Azərbaycan xarakteri qazandırıram. Zatən son 30 ildə də biz, baxmayaraq ki, qoşulmama hərəkatının üzvüyük, baxmayaraq ki, balanslaşdırılmış siyasət izləyirdik, baxmayaraq ki, həm çox vektorlu xarici siyasətimiz var idi, həm Avropa ilə, həm Rusiya ilə, belə deyək, əməkdaşlığımız var idi. Amma kültür yapısı olaraq, dil baxımından, kültür baxımından Azərbaycanda Rusiya pərəst qüvvələr, özəlliklə də Azərbaycan hakimiyyətində cəmlənmiş Rusiya pərəst qüvvələr
Rusiyanın periferiyasında bir Azerbaycan quruculuğuna çalışırdılar. Əslində buna da nail oldular. İndi bizim siyasətimiz uzaq mənzilli, çox uzaq stratejiləri əsas alan, əslində isə çox real olan və mümkün olan bir ideyalara əsaslanır. Bu, bizim təbii müttəfiqimiz olan Türkiyə ilə birlikdir. Məsələn, mən qeyd edirəm ki, əgər biz SSR-nin tərkibində olmasaydıq, Rusiya bizi işğal etməsəydi, əgər biz əvvəldən Azərbaycan Xalq Cümhuriyyəti yaşasaydı, var olsaydı, şübhəsiz ki, Cümhuriyyət Türkiyə Cümhuriyyəti ilə strateji müttəfiq olacaqdı. Amma Bolşevik işğalı buna imkan vermədi. Əgər biz Türkiyə ilə müttəfiq oluruqsa, ordumuz, vahid ordu yaradılırsa, vahid gömrüyümüz olursa, vahid kültürümüz, dilimiz, kimliyimiz, tarix anlayışımız olursa, bu coğrafiyada Türkiyə ilə Azərbaycan türklərinin birləşməsi ilə Güney Azərbaycanı da nəzərə aldıqda 130 milyonluq bir güc formalaşır. 147 milyonluq Rusiyaya qarşı Rusiya baskılarından, təhdidlərindən qorunmaq üçün 130 milyonluq modern bir güc formalaşır. Onda nəyə görə biz bu gücün yaradılmasına çalışmırıq? Mən düşünürəm ki, hal-hazırda Rusiya, İran və Ermənistanın faktiki olaraq bölgəmizdə bir strateji müttəfiqliyi var, bir əməkdaşlığı var və bu müttəfiqlik bizim Azərbaycanın, elə həm də Türkiyənin ərazi bütövlüyünü, milli kimliyini, dini yapısını, toplum həyatını, kültür həyatını kifayət qədər mənfi və negatif tərəflərdən etkiləyəcək bir təsirə malikdir. Bu negatif etkiləri önləməyin yolu elə bizim öz soydaşlarımızla birləşməyimizdir. Zatən başdan da vurğuladım. Anadolu və Qafqaz türkləri, yeni türklər də hamımız onlar da buradan gedib. Bəli, onlar da buradan gedibdir. Türkləri yəni ki bizdən hətta bəli. Osmanlı dövlətinin yəni imperiyasının əsasını qoyan Süleyman Şah. Bəli, Süleyman Şahın Muğanlar getməsi barədə də belə tarix mənbələrdə məlumatlara rast gəlinir. Qızılbaş tayfaları da Nəzakət xanım. Zatən Qızılbaş dövlətini quran tayfaların çoxu Anadolu'dan getmə tayfalardır. Qızılbaş dövləti necə meydana çıxdı? Səlcuqlu türklərin içərisində İslam kültürü iki formada təşkilatlandı. Bir xalq İslamı, bir də mədrəsə, fiqh İslamı. Yəni mədrəsə İslamı İslam hüququna əsaslanırdı. Xalq İslamı isə təkcə İslamı deyirlər ona. Yəni təkcələrdə İslamı xalq dilində başa salmaq. Dərvişlərin, bəli. Xalq İslamına inanan türklər, Qızılbaş türkləri. Qızılbaş dövlətini qurdular. Fik İslamına, mədrəsə İslamına əsaslanan türklər, Oğuz türkü isə Osmanlı dövlətini qurdular. Yəni bu etnik kökəncə birik və hər iki dövləti də biz bərabər qurmuşuq. Bizim dövlətlərdir bu dövlətlər. Və Rusiyanın periferiyası olmaqdansa, Türkiyənin müttəfiqi olmaqla daha böyük uğurlara imza ata bilərik. Bir iqtisadi güc olacaq, siyasi güc olacaq və bir siyasi güc olmaqla bizim ortaq siyasi strateji arzularımız olmalıdır. Türk millətinin Xəzərdə güclənməsi, Qaradənizdə güclənməsi, Akdənizdə güclənməsi. Nəzakət xanım, mən düşünürəm ki, indi çox qütblü bir dünya quruculuğu prosesi getməkdədir. O son 30 ildə biz 3 dünya quruculuğuna şahid olduq. O Sovetlər Birliyi çöçdü. 2 qütblü dünya var idi. 2 qütblü dünya çöçdü, sona çatdı. Ondan sonra qloballaşma, küresəlləşmə prosesi adı altında Amerikan liderliyində tək qütblü bir dünya liderliyi uğrunda mübarizə başladı. Amma Amerika qalib gəlmədi. Bu siyasət yarımçıq qaldı. Hətta iflas oldu. Və siz ya politoloqsunuz, Bzezinski'nin əsərlərini oxumusunuz, Huntington'un, Fukuyama'nın. Baxın, məsələn, Bzezinski böyük şahmat taxtasında nə deyir? Əgər biz istəyiriksə ki, Amerika və Avropa
dünya liderliğini elde tutsunlar, onda onları bir olmalıdır. Huntington da bunu deyir, Fukuyama. Ama bu günümüzde hatta Amerika ve Avrupa arasında ayrılmalar var. İngiltere Avrupa Birliği'nden çıktı. Anglo-Saks siyaseti ile Avrupa siyaseti farklıdır. Anglo-Sakslar Atlantizmi mənimsədilər, ama Avrupa kontinentalizmi mənimsədilər. Bugün artık onların arasında farklar yavaş yavaş benim düşüncəmə göre razılaşmayı bilirsiniz. Ama farklar büyümektedir. Atlantizmde elbette farklar var. Bəli, bəli. Charles de Gaulle'un vaxtından. Bəli, Charles de Gaulle'un vaxtından. Fransa burada önemli kontinental Avrupa'nın öz arxasınca aparır. Avrupa qitəsini, koca qitəni. Bunu Amerika'ya karşı qurmaq, yani okeanın o tayından gəlib Amerika neye göre yakınlar, neye göre gəlib bizim işlerimizi müdaxil etməlidir. Buna bir itirazlar var idi. Bəli, bəli. Bunu bugün o siyaseti yeridir. O siyaseti yeridir. Sanki yerler hərəkatı əvəz deyildi. O boş yeri başlamamışdı. Bəli. Məhz Avropanı möhkəmləndirib Amerikanı Avropa qitəsindən uzaqlaşdırmaq, vahid Avropa ordusu yaratmaq ve digər planlarına karşı edersin. Ama Avropa ve... Razılaşıram. Bəli, çok teşekkür ederim. Sizden sözünüzə güvən ki, Atlantizmdə bəli, o fikir ayrılıkları var. Yani Avrosentrizm ve Amerikanın sentrizmi. Bəli, bəli. Tam olarak o fikir ayrılıkları var idi, çok dərin idi, ama eserinin varlığı, Rusya təhlükəsi ve təhdidləri, həm də komünizm təhlükəsi Avropa ile Amerikanı bir olmağa məcbur etmişdi. Bəli, bir olmağa məcbur etmişdi. İndi artık o globallaşma deyirik, küresəlləşmə deyirik, Amerikan liderliğində küresəlləşmə, bu belə iflas oldu. Yeni bir güc doğur, Çin doğur. O tərəfdən Amerika hiç buna can da atmır. Van Trump'ın dövründə. Son dönemler, bəli, artık Amerika... Bəli. Amerika əskəri gedib yurt kənarında, yurt dışında, yani ölməməlidir. Amerika 8 milyard, 48 milyon, pul xərclədi. Ve xarici borçları da bugün Amerika çoxdur. Bir de Amerika'ya karşı yaxın ve orta doğuda nifrət ve anti-Amerikan əhval-ruhiyyəsi çok güclendirildi. İslam dünyasında Amerika'ya karşı Amerikan İraq'ı, Suriyanı, Afganistan'ı işgal etmesi Amerika əleyhinə əhval-ruhiyyə doğurdu. Amerikan xarici borçları ve indi Amerika... Sizce Amerika bizim dostumuz olmalı, yaxşıdır Yasemin Hanım. Yoxsa biz Amerika'dan uzaq dayanmalıyıq. Sizin Amerikanın Azərbaycanla münasibətiniz elə? Baxın, indi mən o söhbəti nəyə gətirirdim? Söhbəti nəyə gətirirdim? Türk birliğinin yaradılmasına. Bu sualınıza indi cevap vereceğim. Mən demək, icazə verin bu sualına bu fikrimi tamamlayayım, cevap verim. Mən onu qeyd edirəm ki, bu 30 ildə bir qütbülü, tək qütbülü Amerikan liderliyində dünya quruculuğu da iflas oldu. İndi onun yerinə çok qütbülü bir dünya quruculuğunun yaradılması prosesi başlanıb. Məsələn, elə Aleksandr Dugin'in bir nəzəriyyəsi var, Pluversium. Pluversium da ona əsaslanır ki, yəni çok qütbülü dünya. Azərbaycanda da bir çox mənim çalışdığım fəlsəfənin üstündə bu yönümdə əsərlər var. İndi Çin'in yüksəlişi, Malezya'nın, İndoneziya'nın yüksəlişi, Yaponiya'nın yüksəlişi, Hindistan'da son dönemler təhsilin çok yüksək səviyyədə olması, oligarx təbəqələrin yüksəlməsi, Hindistan'ın da yeni bir güc kimi ortaya gəlməsi, Rusiyanın güclü dövlət imajını koruma yönümündə çabaları, Türkiyənin Akdənizdə öz iqtisadi və siyasi təhlükəsizliyini koruma çabaları. Bütün bunlar nəyi göstərir? Əslində çox qütbli dünya quruculuğu proses başlanıb, amma tamamlanmayıb, dünya sanki yenidən bölünür. Və bu yenidən bölünmədə biz Türkiyənin yanında olaraq, Türk birliğini formalaşdıraraq, çox qütbülü dünyanın bir qütbündən biri də biz olmalıyıq. Yəni Türk birliği də o dünya güclərindən biri olmalıdır. O mərkəzlərdən biri olmalıdır. Hələlik nə Türkiyə ayrılıqda o mərkəzi təmsil etmir, nə Azərbaycan təmsil etmir. Əlbəttə siz sual verdiniz ki, Amerika bizim dostumuz olsa yaxşıdır, yoxsa düşmənimiz? Bütün devletler arası münasibətlərdə biz istəyərdik ki, hər kəslə dost olaq və hər kəs bizim dostumuz olsun. Amerika güclü bir devletdir və biz çox istəyirik ki, Amerika bizim həm dostumuz olsun, həm müttəfiqimiz olsun. Əslində bizim bugün Amerika ilə bizi ziddiyyətə qatacaq elə ciddi bir problemimiz də yoxdur. Əlbəttə var.
Elbette iki problemimiz var. Biri, siz bilirsiniz, Amerika Birleşmiş Devletleri ATƏT'in Minsk grupunda həmsədrlərdən biridir. Biri Amerikanın Ermənistan siyasəti və erməni siyasətidir. Məsələn, ATƏT'in Minsk grupunun son atəşkəsindən bu günə, 94'dən bu günə fəaliyyətində Amerikanın iştirakı ilə heç bir yenilik olmamışdır. Əksinə münaqişə dondurulmuşdur. Biz bunu bir devlet kimi, bir Azərbaycan devleti kimi biz bunu əlbəttə bundan narahatıq. Amerikadan başqa bir narahatçılığımız da var. Amerika və İsrailin Yeni Dünya Düzəni adlı o Sovetlər Birliyinin çöküşündən sonra yaxın şərqdə, Orta Doğuda bir Kürt projesi var. Bu Kürt projesi Türkiyənin Suriya sərhədlərində PKK'nı, silahlı Kürt təşkilatlarını dəstəkləmək, silahlandırmaq və onların Türkiyəyə qarşı terror siyasətlərini dəstəkləmək, ümumiyyətlə Kürt problemini gündəmə gətirməklə İraqı, Suriyanı, Türkiyəni, İranı bölməsi siyasətini biz qəbul edə bilmərik. Biz qəbul edə bilmərik, çünki bu siyasət İraqda 2 milyon Kərküş türklərinin, Suriyada 3 milyon Suriya türkmənlərinin, Türkiyə türklərinin, eləcə də Güney Azərbaycanda, Urmiya bölgəsindəki türklərin hüquqlarını pozmaqdır. Amerika və İsrailin Kürt projesi, Yeni Dünya Düzəni adlı Kürt projesi həm də təkcə Ərəb dünyasına deyil, həm də Türk dünyasına qarşı yeni bir təhdid və təhlükə içərir. Ona görə də biz Amerikanın bu kimi siyasətlərinə narazıyıq və bunu daim dilə gətirəcəyik. Amma Amerikanın İslam Qaydalar Komitəsi də Kongresin bəli, son dönəmlərdə erməni lobisinin təkliflərini rədd elədi. Bir gündə iki dəfə erməni lobisinə bəli, ağır zərbələr vurdu. Çox doğrudur, çox doğru. 1991-ci ildən bəri keçmiş Sovet Respublikalarında, yəni Ukraynada, Moldovada, Gürcüstanda və Azərbaycanda cinayətlər, əsir götürülmüş, öldürülmüş insanlarla bağlı hesabatı Amerika tələb edir. Çox haqlısınız. Çox haqlısınız. Bu böyük zərbədir. Bu ərazilərdə bir tək gücün Rusiyaya və Ermənistana. Bəli. Azərbaycan xalqına qarşı və elə digər rayonu adını çəkdiyimiz keçmiş Sovet ölkələrində baş verən cinayətlərin araşdırılması və ona hüquqi siyasi qiymət verilməsi baxımından çox əhəmiyyətlidir. Yəni biz gördük ki, Amerika istəsə haqq ədalət üçün də çalışa bilər. Çox istəyərdik. Bəli, mən də bu sənədin çox əhəmiyyətli olmağını vurğuluyuram və düşünürəm ki, Azərbaycan hökuməti çox çevik tərpənərək, çox çevik davranaraq, təcili olaraq Rusiyanın və Rusiya vasitəsilə Ermənistanın İrəvan bölgəsini, eyni zamanda Qarabağ və 7 ətraf rayonda həyata keçirdiyi soyqırımlar, işğallar haqqında bilgiləri, dosyaları toplayaraq Amerikan Müdafiə Nazirliyinə və Kongresinə təqdim edəcək. Bu sənədlər bizə imkan verəcək ki, biz dünyada sübut edək ki, biz türklər ermənilərə soyqırım yapmamışıq, əksinə ermənilər bizə qarşı soyqırım yapıb. Həmçinin də biz erməni torpaqlarını işğal etməmişik. Ermənistan kongresdə və parlamentlərdə müzakirə olmamalıdır. Amma həmin sizin dediyiniz, baxın, sizin dediyiniz sənəddə tapşırıq var ki, Müdafiə Nazirliyi bu sənədləri, faktları toplasın və kongresə təqdim etsin. Və biz də o tapşırığı canla başla bizim dövlət və millət maraqlarımıza uyğun olduğuna görə tez bir zamanda ondan yararlanmalıyıq. Və çox istərdik ki, Amerika ilə münasibətlərimiz yaxşı olsun, Amerika bizim müttəfiqimiz olsun, amma Amerikan Qarabağ siyasəti də dəyişilsin. Mən Amerikan Qarabağ siyasətini tənqid edirəm və çox istəyərdim ki, dəyişsin. Yəni, ATƏT-in Minsk qrupunda Amerikanın fəaliyyəti güclənsin. Bir də Amerikan Ermənistanı işğalçı devlət kimi qəbul etsin. Ermənistan işğalçı bir devlətdir. Bunlar olarsa çox gözəl olar. Qayıdıram yenidən Türk birliyi məsələsinə. Nəzakət xanım, çox qütbülü dünya qurulduğuna görə bu dünya quruculuğu hələ başa çatmayıb, hələ proses gedir. Dünya yenidən bölünür. Enerji bölgələrinə qarşı Avropada, Amerikada, Rusiyada, Suriyada, İraqda, elə Azərbaycan özündə müxtəlif iddialar var. O həm soyuq, həm odlu savaşlar gedir. Nə etməliyik?
bütün bu savaş ve təhdidlerden korunmak, yeni dünya düzeninde yer almak ve dünya merkezlerinden birine çevrilmek için Türk devletlerinin gücünü birleştirmeliyiz. Türkiye, Azerbaycan, Türkistan devletleri, Türkistan'da kurulmuş o müstəqil Türk cumhuriyetlerini, Orta Asiyanı, bəli. Eyni zamanda Macaristanı da bura daxil etsək, Kipri də bura daxil etsək, Türk Devletler Birliği yaradılmalıdır. Avropa Birliği timsalında Türk Devletler Birliği yaradılmalıdır. Türk devletlerinin vahid ordusu yaradılmalıdır. Yəni Türkiyə və sadəcə NATO güclərindən asılı olan bir devlətə çevrilməməlidir. NATO'nun bir üzvü kimi yerində qalsın. Amma bununla bərabər Türk devletlerinin ortak ordusu yaranmalıdır, ortak dil yaranmalıdır, ortak kültür əlaqələri sıxlaşmalıdır. SSR-nin Rus Bolşevik işğalları vasitəsilə Türkistan'da ve Azerbaycan'da ortak Türkçe yönümündə ne vardısa hamısı məhv edildi. Bu əlaqələr yeniden bərpa olunmalıdır. Baxın Nəzakət xanım, bu gün yığışırlar idman. Baxın, mən qorxurlar sanki Çin bir tərəfdən, Rusiya bir tərəfdən. Onlar sanki bir baxın, Orta Asiya Respublikaları çox bu prosesdə həvəssiz iştirak. Həvəssiz iştirak etmənin səbəblərindən biri budur ki, Türk respublikalarında post-sovet dönəmində Türk respublikalarında hakimiyyətdə olan güclər, prezidentlər keçmiş Sovet SSR ideologiyasının mirasçıları idi, avtoritar xarakterli şəxslər idi və indi də vəziyyət dəyişməyib. Avtoritar idarə etmə Türk dünyasının bir nömrəli problemidir və demokratikləşmə bir nömrəli qarşımızda duran əsas vəzifələrdən biridir və hakimiyyətdə olan elitalar Rusiyanın formalaşdırdığı Rus pərəs elitalar olduğuna görə Türk dünyası arasında inteqrasiya prosesi ləng getdi. Əslində, Sovetlər Birliyinin çöküşündən sonra Türkiyə çox böyük coşku ilə bu işi başlattı. Turan Yazgan öndərliyində Türk dünyası dostluq, qardaşlıq, iş birliyi vakfı quruldu. Bu vakfın çox böyük qurultayları var. Hətta 97-ci ildə mən o qurultaylardan birində iştirak etmişəm. O qurultaylarda bəlkə 7000 insan iştirak etdi. Hətta qızıl dərilləri belə dəvət etmişdilər. Yer kürəsinə yayılmış bütün Türk topluluqlarının siyasi və elmi elitası, liderləri o konferansı dəvət almışdı. Amma Fethullah Gülen Hoca'nın birdən-birə ortalığa çıxması, Turan Yazgan'ın arxa plana keçməsi, Turan Yazgan xəttin arxa plana keçməsi, Fethullah Gülen Hoca'nın bütün Türk dünyasına, Türkistan'a, Türk coğrafyalarına yayılması əslində isə Türk birliyinə və Türk millətinə üzdə Türk şirkəti adı ilə girib düşmənçilik yapması bu əlaqələri yıprattı, inamsızlıq toxumları əkdi. Və şübhəsiz ki, çox şükürlər olsun ki, Fethullah Gülen dalğası, o qorxulu dalğa keçib getdi Türk dünyasının üzərindən. Amma Fethullah Gülen dalğası Türk birliyini xeyli zəiflətdi. İslam. Bəli. Bir Amerikan projesi idi, bir ilimli İslam. Bu coğrafyalarda bir daha vurğuluyuram, Fethullah Gülen, FETÖ təşkilatı arasında Amerikan kəşfiyyat sisteminin Soros'un girməsi planıydı. Amerikan yayılmaçılığı İlimli İslam adında Fethullah Gülen Hoca'nın təşkilatı vasitəsilə bu bölgələrdə yayılırdı, iflas oldu. Azərbaycanda da məncə hələ də onun kökləri qalır. Azərbaycan hakimiyyətinə çox sızdı, hətta bir müddət hakimiyyətdə təmsil olundular. Azərbaycan təhsili Fethullah Gülen kılıflı Amerikan sisteminə girdi, kəşfiyyat sisteminə girdi. Bu, Amerikanın o yeni dünya düzəni siyasətinin bir parçası və tərkib hissəsi idi. Amma bu yeni dünya düzəni siyasəti də düşünürəm ki, Əfqanistanda, İraqda, Suriyada, Türkiyənin özündə və Azərbaycanda həm də Fethullah Gülen simasında uğur kazanmadı, dayandırıldı. Belə deyərdim mən. Tam da karşısı alındı demirəm. Amma hələ ki uğur kazanmadı. Və indi məğlub da olmayıb. Amma yer altına inib. O siyasi kadrolar yer altına inib. Nə zamansa
başqa bir şəkildə kılıfda yenə də qarşımıza çıxa bilər. Və son 30 ildə Türk dünyasında bir sıra Türk birliyinə, Türk inteqrasiyasına nail olmaq üçün təşkilatlar quruldu. Türk dili danışan ölkələr İşbirliyi Konseyi, Türk Cənəşi deyilir. Uluslararası Türk Kültürü Təşkilatı, Türk Kültür Mirası Vəqfi, Türk İş Konseyi, Türk Akademiyası Uluslararası Təşkilatı, Türk Universitet Birliyi, Avrasiya Askeri Statülü Kolluq Qüvvətləri Təşkilatı. Bunu vurguluyum ki, bu təşkilatlar hamısı kağız üstündə qalıb. Bu təşkilatları heç bizim ölkəmizdə kimlər təşkil... Məsələn, Azərbaycanda bu təşkilatları təmsil edən şəxslər kimlərdir? Heç toplumun bundan xəbəri yoxdur. Bu təşkilatların Azərbaycan toplumu içərisində gördüyü iş nədir? Toplum içərisində daha dərinləməsinə, xalqın içərisində bu təşkilat nə iş gördü? Türkiyə və Azərbaycan xalqlarının, sadəcə hökumətlərin siyasətinin eyni olmağına söhbət getmir. Xalqlarının bir olmasında və Türkistandakı xalqla, Türkiyə və Azərbaycan xalqlarının bir olmasında bu təşkilatlar nə rol oynadı? Mən könül qırıqlığı ilə, ruh qırıqlığı ilə deyirəm ki, mən bu təşkilatların heç bir etkisini görmürəm. Və Nəzakət xan, bunu da vurğuluyum. Biz özümüz araşdırmaçıyıq. Məsələn, mənim məqalələrim Türkiyə universitetlərinə göndərəndə həmən türk dilinə tərcümə tələb olunur. Nədən türk dilinə tərcümə olunmalıdır? Və Azərbaycanda da türk seriallarının çox pis bir şəkildə Azərbaycan dilinə çevrilməsi prosesi yaşandı bir müddət. Azərbaycan televiziyaları bu işlə uğraşdılar və bu çox çirkin alındı, eybəcər alındı. İndi mən Türkiyəndə içərisində, Azərbaycanda içində türk birliyinə mani olan çox gizli düşmənlər var. Bunu yapanlar onlar. Biz əgər ortaq türkçədən danışırıqsa, buraxın Azərbaycan universitetlərində, Azərbaycan Elmlər Akademiyasında Türkiyə akademisyenlərinin məqaləsi türkçə çap olunsun, qırğızca çap olunsun, özbəkcə çap olunsun. Dilə çevrilmə söhbətini yığışdırın. Buraxın Türkiyədə akademisyenlər, biz buraxın elmi məqalələrimiz Türkiyə universitetlərində və dərgilərində Azərbaycan türkçəsində çap olunsun. Türkiyə bizi Azərbaycan türkçəsində oxusun. Biz Türkiyəni Türkiyə türkçəsində oxuyaq ki, bu oxumalar sayəsində dillər qaynaşsın. Ortaq dil yaradılması süni olardı. Yəni alimlər praktikada sünni. Baxın. Belə inteqrasiya gedir. Yəni bu həmişə praktikada sünni. Olmalıdır bu. Kanallar, məsələn, yayımlanır kanalları, bütün rayonlarda da. Bəli. Uşaqlar başlayırlar, elə mən öz qızım bəzi sözləri, bir çox sözləri türk dilində danışır. Türk cinski film türk dilində, yəni türk türk dilində demək istəyirəm. Zaten dilimiz türk. Mən çevrilmə söhbətinin yığışdırılmasını istəyirəm. Mənim onlar artıq başlayıblar o dildə danışmağa. Hə, və mən buradan Türkiyəyə çağırış edirəm. Bu Azərbaycan türkləri qarşısında məqalələrinizi, yazılarınızı Türkiyə türkçəsinə çevirin, göndərin, şərtləri qoymasınlar. Bəs yaxşı, Türkiyə türkləri Azərbaycan türkçəsini necə öyrənsin? Oxuyaraq öyrənirik. Həm internet resurslarından istifadə etməklə, amma kitab və dərcilərdə həm də oxumaqla. Yəni, mən istəyirəm ki, bizim ortaq türkçə deyiriksə, həm yazı dilimiz, həm danışıq dilimiz, həm danışıq dilimiz... Türk çizgi filmləri, türk dilində məsələn belə uşaqlar başlayırlar o dildə artıq da, yəni böyük bir dilləsin. Onun çox narahat. Nəzakət xanım, Sovet dövründə, SSRİ dövründə İran təməllərinə oturdulmuş bir Azərbaycan identikliyi formalaşdırmağa çalışıldı. Bir Azərbaycanlı milləti, Azərbaycan dili və xüsusi bir Azərbaycan identikliyi, Türkiyədən fərqli xüsusi bir Azərbaycan identikliyi formalaşdırmağa çalışıldı ki, bu günə qədər də həmin siyasət davam edirdi. Xurafat dində, xurafat dində. Bəli, bəli, bəli. Bəli. Dildə, məişətdə, mahnılarımızda. Bəli. Hər bir sadə mətbəxtdə özünü göstərdi. Süni sürətdə bizim türk dünyasından qopardı. Bizi Türkiyədən və türk dünyasından ayıraraq bizə xüsusi coğrafiya təməllərinə, millət təməllərinə deyil, coğrafiya təməllərinə oturdulmuş xüsusi bir Azərbaycan kimliyi və identikliyi. Bəli, bəli, bəli. Məsələn, Azərbaycan adına Atropatin adından götürüb yozdular, halbuki Xəzərbaycan da var da.
Çox məsələlər var. Türkiyə burada perspektivini, Türkiyə qoşunlarının bura gəlməsini. Bəli, gələcək. Hər həftə Türkiyə səfirliyi qarşısında dəstək mitinqləri, çağırışlar edir ki, Türkiyə getmə qal. Bax, bu məsələlərin sonunu necə görürsünüz? Bizim hakimiyyət bu çağırışlara necə reaksiya verəcəkdir? Zaten yəni prezident qəbul edib Türkiyənin ordu heyətini. Bu deməkdir ki, Türkiyə biz artıq dostluq əlimizi daha da sıx bir şəkildə uzatmışıq. Bəli. Və bunun, yəni Rusiyadan bizim Türkiyə hərbi siyasi baxımından çox inteqrasiya perspektivimizi görürsünüz. Sözün düzü, mən Azərbaycan hakimiyyətinin son 30 illik Türk dünyasından və Türkiyədən qoparaq Rusiya periferiyasını bir Azərbaycanlı milləti, Azərbaycanlı kimliyi və identikliyi inşa etməsinin həmişə tənqid etmişəm və müxalif olmuşam, həmişə narazılığımı bildirmişəm. Amma mən indi Azərbaycan hökumətinin, özəlliklə Azərbaycan prezidenti İlham Əliyevin Azərbaycanla Türkiyənin inteqrasiya olunması yolundakı bütün addımlarını canı dildən dəstəkləyirəm. Mənim arzularım, bəli, hamımızın arzularımız yerinə yetir. Türkiyənin bura gəlməsi, Türkiyənin bəli. Orada güclənməsi. Bəli. Və vahid bir Türk millətinin formalaşması. Türkiyə burada qalacaq mı? Türkiyə burada qalacaq. Amma bu siyasət, belə deyək işte, sadəcə hökumətlər arası siyasətdən çıxıb xalqlar arası siyasətə çevrilməlidir və dərinləməsinə inkişaf etməlidir. Mən sadəcə Türkiyə ordusunun burada yerləşməsini istəmirəm. Mən ümumiyyətlə Türkiyə və Azərbaycan Konfederasiyasının qurulmasının tərəfdarıyam. Türkiyə və Azərbaycan Konfederasiyası qurulursa, o bizim dediyimiz o eserinin və arxa planda da İngiltərənin, İngilislərin formalaşdırdığı İran təməllərinə əsaslanmış Azərbaycanlı identikliyi və kimliyi belə deyək, ortadan qalxır. Vahid bir Türk kimliyi, Türk milli kimliyi, Türk dil kimliyi ortalığa gəlir. Yəni, baxın, əgər Türkiyə ilə Azərbaycanın konfederasiyasını istəyiriksə və Türkiyə ordusunun burada qalmasını istəyiriksə, Türkiyə-Azərbaycan arasında vahid hərbi, siyasi, strateji əməkdaşlıq istəyiriksə, bir sıra Azərbaycanda islahatlar həyata keçirməlidir. Bu nədir? Konstitusiyada dəyişiklik olaraq Türk dilinin, Azərbaycan dilinin Türk dili olması bərpa olunmalıdır. Həm Azərbaycan Xalq Cümhuriyyəti dönəmində, həm Əbülfəz Elçibəy dönəmində zatən bu belə idi. Mən düşünürəm ki, indi cənab prezidentin görməli olduğu işlərdən biri də budur. Azərbaycan dili adı dəyişdirilib, Türk dili adı bərpa olunsun. Bu bir. Azərbaycanda Türk millətinin adı özünə qaytarılsın. Yəni, Azərbaycan, azərbaycanlılıq bizim dövlət kimliyimizdir və üst kimliyimizdir. Biz hamımız bu coğrafiyada yaşayırıq, biz hamımız Azərbaycan dövlətinin vətəndaşlarıyıq. Amma bizim pasportumuzda azərbaycanlı deyil, azərbaycanlı milliyyəti deyil, coğrafiya və dövlət vətəndaşlıq mənsubiyyətini bildirir azərbaycanlı. Millət şəxsiyyət vəsiqəsində milliyyət türk yazılmalıdır. Baxın, Azərbaycanda həm türklər yaşayır, həm digər xalqlar yaşayır. Hər xalqın adı özünə verilsin. Zatən hər xalqın adı özünə verilibdir. Yəni, mən inanmıram ki, tutaq ki, Azərbaycanda Ləzgi və ya Buduqa azərbaycanlı yazılır. Onlara kimliyində məncə, mənim bildiyimə görə, öz kimlikləri, yəni milli kimlikləri yazılır, etnik kimlikləri yazılır. Azərbaycanda əslində Türk millətinin adı qadağan olunub. Baxın, 30 ildə Azərbaycan öz içində Türk millətinin adına, kimliyinə, dəyərlərinə qarşı bir savaş oldu. Bu savaş durdurulmalıdır. Türk dil adı bərpa olunmalıdır. Kimliyimizdə Türk olmamız yazılmalıdır. Türk millətinin o şərəfli adı bizə qayıtmalıdır. Və biz Türk millətinin o şərəfli adını, o tarixini, o devletçilik ənənəsini bərpa etmək istəyiriksə, öz adımıza qayıdacaq. Biz Türkük və çox şərəfli millətik. Devlet quran, imperiya quran, mədəniyyət quran bir millətik. Yəni, sadəcə Türkiyə ordusu burada yerləşsin deməyək. Özümüz də Azərbaycan içərisində hökumətdən tutmuş xalqın içərinə qədər, sivil həyata qədər, kültür həyatımız, təhsil, elmdə türkləşmə prosesinin əsasını qoyaq. 30 ildə
harada ki yarımçıq qalmışıq, oradan başlayaraq cəmiyyəti sürətlə türkləşdirək. Əgər türk birliyinin qurulmasından danışırıqsa, əgər türk dünyasının vahid ortak bir birlik qurmasından danışırıqsa, Avropa Birliyi formasında bir güc mərkəzi formalaşmasından danışırıqsa, biz özümüz daxildə kültür və zehniyyət baxımından türkləşməsək, onda bu kağız üstündə qalan formal bir birlik olar. Türk birliyi demək sadəcə hökumətlərin və devlətlərin birliyi deyil, həm də türk millətinin birliyidir. Bu isə düşüncədə, dildə, yaşam həyat standartlarında, kültür həyatında türkləşmək deməkdir. Ortaq tarix, ortaq baxış. Mən baxın, mən müqavimət nə qədər olacaq? Mən belə deyim, əlbəttə ki, bizim daxilimizdə 5-ci kolon var. Bizim daxilimizdə İranın da kolonu var, Rusiyanın da kolonu var. O 5-ci kolon ümumiləşmiş sözlərdir. Nəzakət xanım, yenə də tarixə müraciət etmək istəyirəm. Əslində, yaxın və orta doğuda Babur, Türk, Qacar və Osmanlı dövlətinin çöşdürülməsində İngiltərə imperiyasının çox böyük ciddi rolu var və İngiltərə və Rusiya birləşərək yaxın və orta doğuda egemen olan türk dövlətlərini çöşdürdülər, türk coğrafiyalarını işğal etdilər və türk kimliyinə böyük zərbələr vurdular. Əslində, Türk-Qacar devletini devirerek yerinde Pers devletini quranlar İngilizlerdir. Babur devletini çöştürerek Hindistan'ı 1950-ci illere kadar işgal altında tutan İngilizlerdir. Irak'da, Suriye'da Türk güclərinin azınlıq duruma salınmasında Fransızların və İngilizlərin böyük rolu var. Rusiya içərisindəki türklərin işğal olunması, Qafqaz türklərinin, Türkistan türklərinin işğal olunması da böyük rol oynayan Ruslardır. Və eləcə də Türkistanı da üç yerə böldülər. Türkistanın yarısı Rusiyanın, yarısı belə deyək, Çinin. Əfqanistan da daxil olmaqla Əfqanistan Cənubi Türkistandır. O bölgədə İngiltərənin nüfuz dairələrinə bölündü və işğalı altına düşdü. Bizim coğrafiyamızda türk dünyasını və türk millətini bölüb parçalamaq üçün Çin, İngiltərə və Rusiyanın çox ciddi təsirləri oldu. Bunlar xarici faktorlardır. İç faktor nədir bugün? Bugün iç faktor odur ki, bu devlətlərin bizim içərimizdə son 100 ildə formalaşdırdığı zehniyyət və bir elita və ümumi olaraq onun adını biz 5-ci kolon deyək, ümumi. Amma şərti addır. Amma 5-ci kolon adı içində İranın da gücləri var, Rusiyanın da gücləri var, hətta Sorosun da gücləri var, Avropanın da maliyyələşdirdiyi dairələr var. Və 5-ci kolon hamısı birləşərək Azərbaycanın türkləşməsinə və türk kimliyinə qarşı savaş aparırlar. Çünki Azərbaycan coğrafi baxımından elə bir mövqedədir ki, geostrateji, geopolitik baxımından elə bir mövqedədir ki, şərq türklüyü ilə qərb türklüyünü, şimal türklüyü ilə cənub türklüyünü birləşdirən ortaq bir körpüdür. Türk dünyasını parçalamaq üçün Azərbaycanı parçaladılar. Azərbaycan üzərində bir Ermənistan qurdular. Çünki Türkiyə türkü ilə Türkistan arasındakı quru bağlar Azərbaycan coğrafiyası ilə bütünləşirdi. Azərbaycan coğrafiyasından keçir. Məhz ona görə Azərbaycanı parçaladılar. Bizim torpaqlarımız üstündə Ermənistan qurdular. Və indi də o 5-ci kolonun burada ciddi fəaliyyəti ilə Azərbaycanın türkləşməsinin qarşısı alınır. Niyə? Çünki Azərbaycan İranlılaşırsa, Fars təməllərinə sökənən bir kimlik və identiklik qazanırsa, Türkiyənin Türkistana yolları bağlanır. Türkiyə ilə Türkistan birləşmir və nəticədə gələcək yüzilliklərdə çox qütblü bir dünya sistemində yeni bir türk mərkəzli güc formalaşmır və yeni bir türk gücü super gücə çevrilmir. Bütün və diqqət edin, Azərbaycanı bölmək, üzr istəyirəm, türk dünyasına zərbə vurmaq üçün
məhz Azərbaycana zərbə vurulur. Azərbaycan seçilir. Ona görə də indi Azərbaycanın türkləşməsinə qarşı mani olan qüvvələr çoxdur. Zatən türk dili adının qadağan olunması, şəxsiyyət vəsiqələrimizdən türk adının, türk kimliyinin götürülməsi, Azərbaycan dövlətinin bir türk dövləti deyil, multikulturalist, çox millətli bir dövlət şəklində yapılandırılması və qurulması prosesi ona söykənirdi. Baxın, Almaniya dövlətində nə qədər Rusiyada 200-dən çox etnos yaşayır, düzdürmü? Amma Rusiya dövləti bir Rus dövlətidir. Almaniyada nə qədər etnik azınlıqlar var? Fransada 88 etnik azınlığın yaşaması haqqında bilgilər var. Amerika Birləşmiş Ştatları zaten bütün Avropa köçmənlərinin oraya köçməsi ilə çox kültürlü bir devlet yapısı var. Ama Amerika devleti bir İngiliz devletidir, vurgulanır. Almanya'da ne kadar çoxlu xalqlar yaşasa da, Almanya devleti bir Alman devletidir. German devleti. Bəli, bir German. Fransa devleti ne kadar orada çox etnoslu bir devlet yapısına sahip olsa da, bir Fransız devletidir. Bunun səbəbi nədir? Fransız dibində Ermənistan. Ermənistan, Gürcüstan. Bəli, İran, İran, Nəzakət xanım. Orada kimler yaşamır? Lar, Lor, Bəlluc, Kürt, Türk, bəli. Müslümanlar və geri müslümanlar. Aysa, bəli. Və baxın, bu projeleri də, bu dövlət yapılanmaları, modellerini də biz kəşf etməmişik. Fransız Burja İnqilabından sonra Avropada şəkillənmiş yeni dəyərlər, Renesans fəlsəfəsinin, marifçilik fəlsəfəsinin ortaylığa attığı siyaset fəlsəfələri, devlet quruluşu, hüquq anlayışı, millet anlayışı o Renesans və marifçilik fəlsəfəsinə söykənir. Düzdür mü? Həmin o fəlsəfələr yeni bir millet-devlet konsepsiyaları ortalığa çıxartdılar. Bizim devlet yapımız Türkiye ve Azerbaycan'ın, eləcə də Türkistan'da qurulmuş o müstəqil Türk devletlerinin devlet yapısı Avropada şəkilləndirilmiş millet-devlet yapısına uyğun qurulub. Millet-devlet yapısında da bir millet olur, dominant bir millet olur, millet devlet onun təmsilidir. Azerbaycan da bir millet devletidir, Azerbaycan bir Türk devletidir. Ama Azerbaycan Türk devleti olmağınla beraber Azerbaycan'da yaşayan hem de bizim kardeşlerimiz, doğmalarımız olan halkların devletidir. O halkların da vətəndaş kimi bizimle beraber hüquqları var. Biz bunu istisna etmirik, bütün dünyada bu sivil qaydada hüquq normaları ilə tənzimlənir. İndi bizim önümüzdə, əgər Türkiyə ordusunun Ermənistan təhdidlərindən, Rusiya təhdidlərindən Azərbaycan torpaqlarını qorumasına nail olmaq istəyiriksə və Türkiyə ordusunun burada yerləşməsini istəyiriksə, həm hökumətimizin bu yönümdə siyasətini dəstəkləməyimizlə bərabər, amma həm də bu prosesdə sadəcə hökumətlər və ordular iştirak etməməlidir, xalq özü iştirak etməlidir. Sivil quruluşlar və media, akademisyenlər iştirak etməlidir. Biz inteqrasiya olmalıyıq. Bu xalqlar bir-birinin içinə girməlidir. Biz inteqrasiya olmalıyıq. Və o günə düşüb ki, o mətbuat, ondan sonra ümumiyyətlə bu qeyri-hökumət təşkilatları olsun, ictimai sektorda olsun, belə, yəni o vəziyyətdədir ki, belə adamlarla, belə bu mühitlə biz gelip Türkiye'ni dəstəkləyə biləcəyik mi? Nəzakət xanım. Ya, onların içerisinde mən əsl türkçü, dövlətçi var, ama çok arzunun səviyyədə deyil, proseslərə təsir edilmək səviyyəsində. Mən icazə verin. Ya, onlar haradan pul gəlirsə, haradan onlara... Azərbaycan elitası... Nəzakət xanım, Azərbaycan elitası, bəli, elitası və mediası, mediyanın da ünvanına deyirəm, elitası və mediası türkçülük düşüncəsindən, kültüründən, zeyniyyətindən o qədər uzaqlaşıblar və vurguladığım kimi xüsusi bir Azərbaycan identikliyi kavramı altında elə bir manqurtlaşıb, kosmopolitləşiblər ki, sizin dediyiniz... Kosmopolit deyə bilsələr yaxşıdır. Ya, deyərsən ki, heç olmasa bir dünya sivilizasiyası barədə bəli, bəli. Var. Heç o da yoxdur. Filosoflar oxuyublar. Nəsə bir ideya var. Bəli. İdeya yoxdur. Tək bir ideya var ki, hardan əmr gəlir, o tərəfə meyillənmək və qarşı tərəfə təhkir eləmək, qara yaxma kampaniyalarında iştirak eləmək, nə bilim,
pul bazarı var. Yani Nəzakət xanım, siz qaydalarla idarə olunur. Siz günlük o hadisələrə baxaraq bu nəticəyə gəldiniz və pesimist danışdınız, amma mən tarixə həmişə çox istinad edirəm. Əlibəy Hüseynzadə, Əhməd Ağaoğlu, Yusuf Aqçuraoğlu, İsmail Qaspıralı, Şeyx Cəmaləddin Əfqani kimi nəhənglər, Həsən bəy Zərdabi kimi nəhənglərin çox çalışmaları ilə Azərbaycan Türk Cumhuriyyəti qurula bildi. Yenə də bizim kimi, sizin kimi, mənim kimi Azərbaycan politoloqlarının, jurnalistlərinin, araşdırmaçılarının böyük çalışmaları, əməyi ilə yeni bir nəsil yetişəcək, Türk dünyasının birliyinə əsaslanan və Türk millətinin super güc, super dünya gücü olmasını istəyən və bu doğrultuda çalışan yeni bir nəsil yetişdirəcək və bütün bunlar olacaq. Çünki bizim sağ qalmaq, dövlət kimi, millət kimi var ola bilmək və gələcək yüzilliklərdə öz mədəniyyətimizi sürdürmək yolumuz yalnız və yalnız Türk birliyinin qurulmasıdır. Avropa dövlətləri nəyə görə güclüdür? Çünki Avropa birliyi içərisində ortaq təhlükəsizlik siyasəti, ortaq maraqlar, ortaq maliyyə, ortaq gömrük, ortaq fəlsəfə və ortaq hüquq anlayışı ilə Avropa özünü bir güc mərkəzinə çevirə bilib. Halbuki Avropanın öz içində də savaşlar var idi. İkinci Dünya müharibəsinə qədər Avropa dövlətləri yüz illərlə bir-birləri ilə savaşıblar. Din savaşı da olub, siyasi savaşlar da olub. Amma Avropa o savaşların müqabilində o Avropa Birliyini qura biliblər. Bugün Ərəb ölkələri birliyi var. Baxmayaraq ki, onların da arasında sorunlar var, amma sorunların çoxu da xarici güclərin təsiri ilə olur. Amma fakt olaraq bir Ərəb dövlətləri birliyi var, eləcə də Türk dövlətləri birliyi formalaşmalıdır və bizim bundan başqa yolumuz yoxdur. Təşəkkür edirəm. Çox təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm sizə. Çoxlar olun, sağ olun.